Salam dəyərli izləyicilərimiz. Sizə Qurtuluş 93 yaşayış kompleksindən gecə ilə əlim yanlı bir mənzilimiz çıxıb satışa. Mənzilimiz tam əşyalıdır. Mənzilimiz Qurtuluş 93 yaşayış kompleksində bağçalı evlər MTK-da yerləşir. Mənzilimiz çox gözəl, səliqəli bir mənzildir və səliqəli əşyalarla birlikdə satılır. Dəyərli izləyicilərimiz, gördüyünüz bütün əşyalar mənzilimizdə qalacaqdır. Bura mənzilimizin qonaq otağıdır, belə bir geniş qonaq otağı vardı. Mənzilimiz tam dolu əşya ilə satılır. Çıxarış əldədir. Mənzilimiz bir otaqdan iki otağa bölünmədir. Mənzilimizin ümumi sahəsi 38 kvadrat metrdir. Çox ucuz, çox ucuz. Bugünkü əmlak bazarında bu qiymətə mənzil yoxdur. Hal-hazırda məlumatı olanlar bilir. Bura mənzilimizin mətbəx hissəsidir. Belə bir mətbəx hissəsi var. Gördüyünüz elektrik avadanlıqları daxil mənzil satılır. Elektrik avadanlıqları çox səliqəli, az işlənmiş elektrik avadanlıqlarıdır. Bura mənzilin yataq otağıdır, belə bir geniş yataq otağı var. Mənzilimiz 5 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 38 kvadrat metrdir. Kompleksin tam mərkəzindədir. Kompleksdə məktəb, bağça fəaliyyət göstərir. Bura mənzilin giriş hol hissəsidir. Belə bir giriş hol hissəsi var. Bura sanitar qovşağıdır. Dəyərli izləyicilərimiz, bura 5 mərtəbəli binanın 5-ci mərtəbəsi olduğu üçün əlavə mansara giriş qapısı da var oradan. Orada şkaflar vardı, balon banka yığmaq üçün daha da əlverişlidir. Mənzilimizin qiyməti 52.500 manatdır, dəyərindən çox ucuz qiymətə satılır. Real alıcılar əlaqə saxlasın. Mənzildə endirim cüzi olacaq. Mənzilimiz təcili satıldığı üçün bu qiymətə satışa çıxarılıbdır. Əlaqə nömrəmiz 050 202 72 25-dir. Buyurub əlaqə saxlaya bilərsiniz.